İlham müəllim dializ xəstəsidir. İltihab nəticəsində oynaqlarda da problem baş verir. Dializ xəstələrində belə şey olur, bilirsiniz. Urik asid, sidik turşunun miqdarı kəskin artdıqda artıq oynaqlarda deformasiyalara, artritə gətirib çıxardan amillərdəndir. Amma bununla da iş bitmir. Xəstənin həmi kreatini kəskin yüksəkdir, çox yüksəkdir və osteoporoz nəticəsində də onurğasında kəskin deformasiya mövcuddur. Bütün fəqərələr osteoporotikdir, tam osteoporotik vəziyyətdədir. Rotasiya var, fəqərənin yəni burulması, çanaqda nisbətən əyrilik mövcuddur. Xəstəliklərin demək olar ki, sayı hesabı yoxdur. Oynaq zədələnməsi ilə gedən podagrik artrit. Amma böyrək mənşəli podagrik artritdir. Xəstə keçən dəfə çox kəskin yüksək iltihabla müraciət eləmişdi. Evə müalicə yazdıq. Hələ oynaqlarının müalicəsinə başlaya bilməmişik. Artrit səbəbindən, iltihab səbəbindən. Axırıncı dəfə mənim yanıma gəldiyinizdən bugünkünün arasında ağrıların hansında nə fərq var? Uyğun bir balaca düzəlib. Harda, nə düzəlib? Bax onun. Hə, yuxun düzəlib. Belə ayaqlarını açıb yummaqda belə fərq var. Görək nəyə nətərləyə bilirik, hardan başlayırıq? Əgər iltihab düşübdürsə aşağı başlayacağıq oynaqlarınızın müalicəsinə. Salam, sabahınız xeyir olsun. Həkim Sən verilişinə baxırsınız. Revmatoloq osteopat Əli Əlizadə studiyamızdadır. Vertex Revmatologiya və Osteopatiya mərkəzinə müraciətlər qəbul olunur. Əli həkim, necəsiniz? Xoş gördük. Çox sağ olun. Sizin dəvətinizdə insan özünü necə hiss edə bilər? Təşəkkür edirəm, minnətdaram. Oynaq xəstəlikləri, onların müalicəsində fizioterapiya və bəzən də reabilitasiya metodlardan danışırıq. Niyə əhəmiyyətlidir? Konkret buna fizioterapiya lazımdır və yaxud reabilitasiya lazımdır deyə bir şey yoxdur. Elə xəstə var ki, ona əksinə əks göstərişdir. Elə hallar var ki, onsuz olmazsa olmazdır. Və bir monoterapiya vasitəsilə də xəstənin degenerativ prosesi dayana bilməz. Artroz xəstəliyi, osteoartrit dediyimiz oynağın degenerativ xəstəliyinə bir kompleks xəstəliklərin fəsadı nəticəsi kimi baxmaq lazımdır. Yəni təhrik eləyən? Bəli, burada xəstəliyin səbəbi var, səbəbkarı, yanaşı xəstəlikləri, hansı hallarda hansı dərəcəli artrozlar baş verir, hansı halda onun ağrısını kəsmək olar, hansı halda ağrı kəsicidən istifadə eləmək olmaz. İltihab nəticəsində iltihabın fəsadı kimi oynaq deformasiyası tamamilə fərqli yolla gedir. Post-travmatik zədələnmələrdən sonraki deformasiya tamam fərqli yolla gedir. Yaşla əlaqədar və yaxud da ki, digər məsələn, daimi qəbul etdiyi dərmanlar nəticəsində başqa problemlər ucbatından baş verən deformasiyalar tamamilə fərqli yolla gedir. Və fərqli yolla da gedən xəstəliklərin müalicəsi eyni ola bilməz. Bunların eyniləşdirən sadəcə bir dənə ağrı kəsici dərmanlardır ki, bəzən yanlışlıqla uzun müddətli ağrı kəsici dərmanlardan bu adamlar istifadə eləyir ki, tək ağrımayım, tamamilə yol verilməzdir. Bu müalicə deyildir, belə müalicə növü dünyada yoxdur. Çox yüngül etaplarda, başlanğıc etapda, o da post-travmatik zədələnmələrdə monoterapiya şəklində daha yaxşı effekt verə bilir. Amma xəstədə yaşla əlaqədar və yaxud qəbul etdiyi dərman preparatları nəticəsində deformasiya baş veribsə, burada artıq bütün orqanizmin mobilizasiya olunmasını məsləhət görülür. Artıq prosesə osteoporozun müalicəsindən başlanılır. Hələ qan təhlilləri normaldırsa, bu səfər osteoporozun müalicəsi gedə-gedə oynağın, o deyirlər, xəstə gələn kimi deyir, getdim həkimə, dedilər, oynağın mayesi azalıb və yaxud da ki, qurtarıb. O mayeni orada orqanizm özü istehsal edir. Hazır oynaq mayesini oynağa yeritməklə, bəli, ağrının götürülməsinə nail olmaq mümkündür. Amma burada xəstənin regenerasiya əldə etmək, prosesi dayandırmaq bununla mümkün deyil. Xəstə sadəcə ağrımamaq istəyirsə, o mayelərdən vurub istifadə edə bilər. Amma sağalmaq istəyirsə, bu sağalmaq metodu deyil. Bu xəstələr sağala bilirmi? Baxır, o sağalmaq deyəndə nəyə nəzərdə tutulur? Biz sağalmaq deyəndə daha çox ağrını aradan qaldırmağa çalışırıq. Artralgiya dediyimiz çox danışmışıq da. Biz sağalmaq deyəndə tamamilə fərqli bir şeylər nəzərdə tuturuq. Çünki biz bilmirik axı bu ağrı oynağın istənilən xəstəliyində ola bilər. Az öncə dediyiniz kimi bir çox xəstəliklərin fonunda da ola bilər.
Ağrım var, ağrı kəsici, ağrım var, hansısa məlhəm, ağrım var, kələm pörtürəm, ağrım var, naftalan, zəli, hər şey eləyirəm, yetər ki, ağrım azalsın. Düşünürəm ki, elə ağrıdır mənə incidən. Ağrımasam düzələcək. Hə, amma ağrı nə səbəblə ola bilər? İnfeksiyalardan tut. Bəli, keçirilmiş infeksiyon xəstəliklərdən, autoimmun xəstəliklərdən başqa fərq, hətta qripin artriti də ola bilər, ondan da oynağın zədələnməsi çox az olur. Bəli, istənilən infeksiyon xəstəliklərdə, iltihabi proseslərdə artritin, oynaq artritin olması mümkündür. Autoimmun xəstəlikləri da üstünə gəlmirəm, orada %100-dür. Hamısında, bütün autoimmun xəstəliklərdə oynaq zədələnməsini gətirib çıxara bilir və əgər xəstədə, məsəl üçün, hansısa nəyəsə nəticəsində heç diz oynağı məsəl üçün travma almayıb, çanaqda travma olub, çanaq əyilib. Çanağın ya torsiyası, ya laterofleksiyası, ya burulması, ya əyilməsi baş verir. Hansısa səbəbdən, ya insan düz oturmamaq nəticəsində ola bilər və yaxud da ki, travmatik ola bilər və bu zaman nə baş verir? Hərəkət oxu əyilir. Hərəkət oxu əyiləndə insanın aşağı ətraflarının birinə ağırlıq çox düşür, birinə az. İnsan özündən asılı olmayaraq, onu arxadan diqqətli şəxslər baxanda, bu 1 santimetrə qədər olanda, onu ancaq diqqətli şəxslər hiss eləyə bilir və yaxud da ki, xəstəni uzadıb müayinə olunanda, eləyəndə hiss olunur. Digər hallarda xəstə onu özü də hiss eləyə bilmir, kənardan da heç kim hiss eləyə bilmir. Amma 1 santimetrin üzərində artıq əyrilik varsa, bəli, bunu xəstə özü də hiss eləyir ki, şalvarın balağının biri digərindən uzun olur, biri yerindən sürtünür, biri yerdən sürtünmür və yaxud da ki, arxadan ona baxanlar deyirlər ki, ay filan kəs əyri yeriyirsən, bu zaman özü də hiss eləyir. Və birazdan sonra əgər oynaqda deformasiya baş verirsə və həkimə də gedir ki, oynağım ağrıyır, oynağı nə etmək lazımdır? Ya gel vururlar, ya ağrı kəsici dərman vururlar. O həkimlərdən qaçmaq lazım. Bu zaman ağrının kəsilməsi işin xeyrinədir, yoxsa ziyanınadır? Ziyanına. Əlbəttə ziyanınadır. Mən deyim də, ağrım varsa, xüsusilə də diz ağrılarından danışırıqsa, başqa xəstəlikləri ortaya çıxarda bilərəm müayinə sırasında. Bəli. Başqa orqanların xəstəliyi, patologiyaları, eyni ilə də dayaq hərəkət aparatında. Amma o çanağın əyrisini... Amma onu lal eləyirəm. Bəli, xəstə sadəcə hiss eləmir, deformasiya sürətlənir. Patologiyada artır, bəli. Sürətini daha da artırırsan. İmtihanımı verə bildim. Bəli, tamamilə doğru. Amma biz buna fərqli yanaşsaq ki, oynağın ağrımasının, deformasiyanın əmələ gəlməsinin səbəbi nədir? Çanağın əyrisini düzəltməklə, qamət oxunu düzəltməklə, hər iki ətrafa ağırlıq mərkəzini düzəltməklə biz xəstəliyin prosesi, gedən degenerativ prosesi dayandırırıq. Bu da xəstəliyin sağalmasıdır. O demək deyil ki, oynaq qayıdıb əvvəlki vəziyyətinə gəlir. Xeyr. Yox. Sadəcə insanın yararlılıq əmsalını, oynanıq yararlılıq əmsalı artaraq insanı ömür boyu cərrahi əməliyyatdan da hifz eləyir, oynaq iynələrindən də qurtarır. Yəni da sağalmaq necə olur ki, mən başa düşmürəm da, sağalmaq nəyə deyirlər ki, xəstə ağrısız, yaşıtları kimi hərəkət etmək qabiliyyətinə malikdirsə, bu sağalmış hesab olunur. Amma kimsə könlündən keçir ki, mənim oynağım cavanlaşıb 18 yaşında olacaq, bu mümkün olan proses deyil. Bu cür hallar kontrakturalara da aiddir. Oynaqda kontraktura xəstə ağrı ilə müraciət edib, deyir, neçə ildə oynağıma maye vurdururam. Yəni, sizcə, oynaq axıra qədər açıla bilmir. Yəni, oynağın kontrakturası deməkdir ki, oynaq axıra qədər açılmır və yaxud da ki, axıra qədər bükülmür. Bu halda biz ora ən sehirli iynəni də vursaq, ağrının kəsilməsi 3-5 gün, 1 həftə, 1 ay. Vurulan o maye. Bəli. Orada nə baş verir? O da bir ayrı bir temadır. Çox dəhşətli temadır. Yəni, sorulur, yoxsa necə? Bəli, sorulur. Bilirsiniz, orqanizm özü sinovial mayeni ifraz eləməlidir. Sinovial qişada daxilində xüsusi məməciklər var. Sinovial mayeni oradan oynaq boşluğuna ifraz edən. Hazır sinovial mayeni, artrozlu xəstələrdə o məməciklər atrofiyalaşmış olur, bəziləri tamamilə məhv olmuş olur. Orada yerdə salamat qalanları biz aktivləşdirməyə çalışırıq. Mümkündür o ümumiyyətlə? Bəli, mümkündür. Hazır sinovial maye həmin hissəyə yeridildikdə, orqanın qalan, o sağ qalan o sinovial hissəcikləri də atrofiyalaşır. Çünki hazır sinovial maye qəbul elədin. Hətta sağlam insana belə hazır sinovial mayeni yeritsək, 1-2-3 ildən sonra, amma bir dəfə vurmaqla olası şey deyil də, bu bir neçə də vurduqdan sonra sağlam oynaqda belə deformasiyanın getməsi labüddür.
Çünki orqanizm əgər görürsə ki, mənə ehtiyac yoxdursa, bu hormonal dərman uzun illər boyu hormonal dərman qəbul edən insanlarda böyrək üstü vəzi niyə atrofiyalaşır? Çünki onun işi də onu sintez eləmək. Biz hormonal dərmanı daimi qəbul etdikdə, bəli, tənbəlləşir, tamamilə atrofiyalaşa bilir. 5 ildən sonra tamamilə atrofiyalaşır. Orada da hormonal dərmandan asılılıqdan çıxartmaq da bəzən mümkün olur, əsasən mümkün olmur. Bu da onun kimi. Hazır sinovial mayenin oynaq boşluğuna yeridilməsi, bəli, travmatik zədələrdə bir dəfə istifadə oluna bilir. Amma bir də hansı ki, %100 əməliyyata göstərişdir, biz əsasən onu bu halda istifadə edirik ki, %100 cərrah əməliyyatı göstərişdir. Sadəcə cərrah əməliyyatın biraz vaxtını uzatmaq istəyir xəstə. Bu zaman hansısa hallarda oynaq kapsulu salamattırsa sinovial mayədən istifadə oluna bilir. Amma bu mayələr heç bir halda oynaq müalicəsi deyil. Ətraflı və doğru şəkildə müayinə olunduqda var olan problemi aradan qaldıra bilərik. Yazılan doğru müalicə. O müalicə sırasında əzələni gücləndirən məşqlərdən tut, reabilitasiya metodları və s. onlardan danışıram. Yəni, düşünməyin ki, bizim müalicəmiz yalnız dərman qəbulu və ya inyeksiyaları yeritməklə. Bəli, hərəkət oxunun bərpası, əzəllərin qüvvətləndirilməsi, yerli qan dövranının bərpa olunması. Çünki yerli qan dövranında da orada pozulmuş gedir, bunların hamısında pozulmalar var. Xəstə ağrıdıqsa, az yeriyir, az hərəkət elədiksə və yaxud da ki, yaşla əlaqədar və yaxud da ki, oturaq həyat tərzi sürür. Əzəllərdə atrofiyalaşma daha sürətlə gedir. Onun geri dönüşü, əzələnin atrofiyasının qarşısını alınıb, orada regenerasiya əldə eləmək, bərpa eləmək daha uzun müddət vaxt alır. Bəzən əsas bizim elə vaxtımız o işə sərf olunur, ona gedir. Hərəkət oxunun bərpası o qədər də uzun müddət tələb eləməyə bilir, çox ağır deformasiyaları nəzərə almasaq. Ona görə də biz deyirik ki, bir kurs müalicə ilə xəstənin illərin xəstəliyi ümumiyyətlə bir neçə günə sağala bilməz. 10 ilin xəstəsi və ya 5 ilin xəstəsi 5 günə sağala bilməz. Ona bir 5 ay müalicə lazımdır. Axı, mənə bunu inandırmaq çox çətindir, doktor. 5 ay müalicə lazımdır deyən, oynaq qoruyucu müalicə, məşqlərdən tut, reabilitasiya. Gəl səni bir dənə belirləyəcəm, sağalacaqsan. Bir iynə vurub mənə ayağa qaldıran ayrı. O ayağa qalxmaq məsələsi bir var ki, 3 ay, 5 ay, 1 illikdir. Bir də var, biraz gecə ayağa qalxacaqsınız, amma həmişəlik ayağa qalxacaqsınız. Bu məsələ də var. Yəni, əgər insan özü bir məntiqlə düşünməlidir ki, 5 ilin xəstəsi, 10 ilin xəstəsi bir günə sağala bilməz. Bir günə oynaq toxuması bərpa ola bilməz. Oynaq sinovial maye bərpa oluna bilməz. Əzələ qüvvətlənib o vəziyyətə gələ bilməz. Bu əzələ qüvvətlənmə reabilitasiya məsələsi o qədər vacibdir ki, hətta cərrahi əməliyyat olmuş şəxslərə belə əməliyyatdan sonra vacib göstərişdir. Çünki çox eşidirsən ki, getdim əməliyyatı, qonşuda filan kəs getdi əməliyyata, heç bir xeyir olmadı, yenə ağrıyır. Niyə ağrıyır? Çünki əməliyyatdan sonraki reabilitasiyanı keçib, strukturunu bərpa elətdirməyib. Oynaqlarının ətraf əzəllərini bərkitməyib, onurğa əzəllərini bərkitməyib ki, insanı ayaq üstündə düz saxlaya bilsin. Əməliyyata getmək bəzən elə bilirlər ki, hər şeyin həllidir. Xeyr, hər şeyin həlli deyil. Bir dənə deformasiyanın, qığırdağın dağılmış sümük toxumasının bərpasının həllidir. Digər insanın yerimə məsələsinin həlli deyil. Digər məsələlərin həlli sonraki etapda aparılmalıdır və düzgün istiqamətləndirilmiş aparılmalıdır. Da bir gecəyə yox. Biz deyirik ki, yaşa dolduqca degenerasiya artır, regenerasiya azalır. Müalicənin effektləri necə? Yaş artdıqca görmə ehtimalları yüksəlirmi aşağı? Yaşdan asılı olur. Yaş keçdikcə o müalicə müddəti də uzanır. O zaman yəni, yaşlı eyni diaqnozla 60 yaşındakı insanlarına müalicə müddəti də günü də artmış olur. Bəli, mütləq bu belədir. Yəni, necə ki, əl kəsiləndə o yaşlı şəxslə cavan şəxsin əli eyni gündə, eyni vaxtda sağala bilmir. Bir də xəstəliyi varsa, şəkəri və s. Hələ onları hələ nəsəsi sümüyü sınanda eyni vaxtda sağala bilmir. Bu cür struktural problemlərin həlli də o cür. Yəni, hər yaşın, çəkinin, yanaşı xəstəlikləri nəzərə alınaraq orada təxmini bir müddət təyin olunur ki, xəstəlik müddəti bu qədərdir, kontraktura bu qədərdir, neçə oynaqda kontraktura var, neçə oynaq zədələnib, müalicə olundu, xəstə sağalma ilə, yaxşılaşma ilə evə getdi. Evdə deyilən hərəkətləri eləmirsə, biraz sonra, çünki yaşlı şəxs 60-ın üzərində şəxslərdə və əsasən çəkisi çox olan şəxslərdə əzələni həmişə tonusda saxlamaq lazımdır. Çünki deformasiya çox sürətlə gedə bilir. Əzələni tonusda saxlamırsa, insan lazım olan idman, gimnastik hərəkətləri etmirsə və bu proses yenidən geri qayıdacaq.
ağrılar yenə də başlayacaq. Yəni orada dayana bilməz. Və bunun da ən gözəl indikatoru nədir? Bəzən mənə də sual verirlər ki, doktor, məndə artroz olduğunu və yaxud da ki, olacağımı necə bilmiyorlar? İnsan əgər sərbəst surətdə yaş əgər 60-ın üzərindədirsə, hətta hardansa bir yerdən tutaraq belə rahat şəkildə dabanları yuxarı qaldırmadan tam pəncə üzərində əyləşib qalxa bilirsə, bu o deməkdir ki, bu oynaqlar tam trayektoriyada hərəkət eləyə bilir və əzəlilər də onu qaldıra biləcək durumdadır. Əgər xəstə 2-3 dəfə rahat oturub dura bilirsə, o deməkdir ki, xəstə bir 3 kilometrə qədər rahat gəzə bilir. Xəstə əgər 10 dəfə oturub dura bilirsə, bir dəfə, 10 dəfə, amma oturub qalxmaq da o rezin kimi olmalı deyil. Onun düzgün qaydası belədir. Xəstə əyləşir tam, oturduqdan sonra 5 saniyə sayır, 1, 2, 3, 4, 5. Sonra qalxır, sonra bir də. Xəstə 10 dəfə bu hərəkət eləyə bilirsə, o deməkdir ki, bu insanda hələ yaxın bir neçə ildə artroz olma ehtimalı yoxdur. Yox, eləyə bilmirsə, bu o deməkdir ki, bu insan artıq artrozdur. Bir nömrəli testdir. Artrozun müalicədən əvvəli də, sonrası da onun testi aparılır. Mütləq qaydada. Çünki bir kurs müalicəyə xəstədə təxminən 40-50% yaxşılaşma olmalıdır. Az öncə biz travmaları qoyduq kənara. Mikrotravmalar, travmalar və s. Dedi ki, orada dərhal problem yaranmasa da zamanla artroz olma ehtimalları yüksəkdir. Belə anladıq. İndi o yenidən travma mövzusuna qayıtmış olsa, həqiqətənmi o qığırdaq səthi, toxuması parçalanır travma alanda? O baxır Və onu travmanın müşahidə eləmək şiddətinə. mümkündürmü? Orada kiçik zədələrdə kiçik ulduzvari zədələnmələr olur. Necə ki, o damar zədələnmələrindəki necə əvvəlcə ulduzvari belə Yəni, mənim zədələnmələr artıq başlayır. çəkim varsa, zamanla mənim qığırdaqlarım travma görə bilərmi? Yoxsa travma hər O kəsin... əzələnin gücündən asılıdır. Hə. Artıq çəki varsa, əzələdə güc var. Yox, bəzən idmanla məşğul olan insanlar var ki, çəkisi də çoxdur, amma əzələsində gücü var. Bunları kənara qoysaq, yox, yəni məsəl üçün Eldar xanımdır, sadəcə böyük çəkiyə malikdirsə, burada əzələdən söhbət gedə bilməz. Onun da testi var. Yəni, onun da ən bəsit testi mən dediyimdir. Əgər insan bir dəfə rahat axıra qədər əyləşib qalxa bilmirsə, bu deməkdir ki, bu adamın əzələsi yoxdur. Əzələdə güc yoxdur. Əzələdə güc yoxdursa da, xəstə bugün artroz yoxdursa da bir həftədən sonra olacaq. Misal üçün də bir həftə olmasın. Yəni bir həftə olmasın, bir ay olsun, 6 ay olsun, 1 il olsun. Yəni burada an məsələsidir. Artrozun əmələ gəlməsi artıq an məsələsidir. Çox ehtiyatla pilləkən enərkən belə əzələdə o güc yoxdursa, insanın o əyləşib qalxmaq gücü yoxdursa, hətta pilləkən enmə anında belə qığırdan zədələnmələri mümkündür. Heç bir yıxılmadan, vacib deyil travma alsın, böyük travmalar alsın. Yəni bu cür insanları biz ona görə də əzələsi gücü zəif olan insanlara həmişə məsləhət görürük ki, pilləkən qalxmaq olar, enmək olmaz. Yəni bu cür insanlar ancaq pillələri qalxıb liftlə enməlidirlər. Bəzilərində də tam tərsinin məsləhətini. Xəstə individual. Yox, əksini demək olar ki, oynaq deformasiyalarında əksi məsləhət görülmür. Əksi yoxdur. Əksi yoxdur. Ancaq pillələri qalxmaq, çünki dörd başda əzəliyə güc vermək lazımdır ki... Yox, bildim. Bəzi xəstələrimiz var, demişdiniz, liftlə qalxıb, pilləkənlə düşə bilər. Hə, o fərqli xəstəlik. Yox, elə bildim artrozu deyilsin. O yadıma düşdü. Hə, fərqli. Bu cür hallarda, bu cür deformasiyalarda xəstə pillələri özü qalxa bilməlidir, qalxmalıdır. Heç olmasa bir mərtəbə olsun, qalxmalıdır. Bu əzələnin gücü çatmırsa, əgər bir mərtəbəni qalxa bilmirsə, o deməkdir ki, bu artıq həkim müdaxiləsi olmadan, yardım olmadan, müalicə almadan bu xəstəliyin sağalması mümkün deyil. Mənim ağrım kəssin deməklə yaşamaq olmaz. Oynağın iş əmsalı var. O işi görə bilirmi oynaq, yoxsa görə bilmirmi? Ağrımaqla elə ağrı var ki, valla o işin xeyrinədir dayda. Əgər biz profilaktik oynaqları qorumaq məqsədi ilə hər hansı bir məsləhət almaq istəyiriksə, artıq çəkisi olanlara buradan səslənir ki, çəkini biraz kontrol altına alaq. Və əzələni qüvvətləndirmək. Bəli, xəstəliklər fonunda, ümumiyyətlə, hər hansı bir xəstəlikdən əziyyət çəkib dərman qəbul edənlər varsa, həkim nəzarətində oynaqlarını profilaktik müayinədən keçirsinlər. Bəlli bir yaşa gəlib, yaşa bağlı degenerativ dəyişiklik və gələcəkdə oynaqda problem olmasın deyə profilaktik məsləhət almaq istəyən varsa, o zaman əli doktorun qəbuluna gəlsin. Çəki barədə bir dənə də söz deyim, sözünüzü kəsirəm. Yəni, insanlar bəzən elə bilməsin ki, oturub arıqlamağı gözləyəcək, sonra əsələsini qüvvətləndirəcək. Xeyr, çəki insanda varsa və arıqlamaq müşkül problemdirsə, mümkün deyilsə, bu zaman əzələni qüvvətləndirib o vəziyyəti gətirməsi lazımdır ki, o artıq çəkini də götürə bilsin. Bəli.
Yəni burada insanlar bəzən depressiya düşür ki, doktor mən arıqlaya bilmirəm. Bəs onda neyim, məşqlər, ölüm? Yox, ölmək lazım deyil. Bir də doğru olmalıdır ki, Bəli, doğru əzələ məşqlər. kütləsindən və ya pi toxumasından gedəcək o çəki. Əzələnin qüvvətlənməsinə qaçmaq aid deyil. Deyil. Bu tamamilə o da hələ artrozlu xəstələrdə, Qardiyo deformasiyalı hərəkətlər, xəstələrdə qaçmaq idmanı o siyahıya aid deyil. Digər yüngül jimnastik, daha çox jimnastik hərəkətlərlə əzələni qüvvətləndirən, hətta trenajör zalda da ola bilər, aerobik hərəkətlər də ola bilər və s. və ilə. Zamanında əgər idmanla məşğul olan və ya peşəkar və ya qeyri-peşəkar fərq etməz, mikrotravmaların olma ehtimalı, qığırdaq toxumasının parçalanması zamanla problemə gətirib o qədər məsləhətlər vermək olar ki, hər kəs öz payına düşəni götürəcək mütləq şəkildə. İnşallah ki, hər kəs sadəcə doğru həkimi seçməkdə yanılmayaq. Məhz Əli doktorun yanına gedə bilərsiniz, profilaktik yoxlanaq. Baxaq görək oynaqlarda keçmişdə, yaxın keçmiş deyək də, çox uzaq keçmişə getməyək. Mikrotravmalar varmı? O səbəbdən hər hansı bir infeksiyon problemlər, reaksiyalar baş qaldırıbmı? Və yaxud da keçirilmiş xəstəlikdən sonraki baş verən, bəzən ilk dönəmdə bunlar uçucu xarakterli daşıyır. Bir müddət olur, sonra keçir. Bəzi dönəmlərdə isə bu qalıcı xarakteri daşıyır. Artıq çox ağır fəsadlara gətirib çıxarda bilir. Doktor, təşəkkür edirəm gəldiyinizə görə. Var mı sonda demək istədiyiniz? İnşallah aprel ayının 9-unda Lənkəran First Klinikada xəstələrimizi qəbul edəcəyik. Ayın 17-si apreldə də Xasmaz Referans Klinikasında xəstələrimizi qəbul edəcəyik. Qalan günlərdə də hər həftənin 5-ci günü Sumqayıtda, Doktoraz Klinikasında həftənin digər günləri də Bakıda Vertex Revmatologiya Osteopatiya Mərkəzində xəstələrimizi qəbul edəcəyik. Xalqımızın qulluğundayıq istənilən vaxt. Xoş oldu doktor, sizinlə söhbət, minnətdaram. Sağ olun, hər zaman olduğu kimi, hər görüşümüzdə, hər verilişdə, hər söhbətdə, hər diskusiyada, hər diyaloqda faydalanıram. Çünki buna ehtiyacım var, bilirsiniz. İşimiz elə insanları maarifləndirmək üçün müəyyən fikirləri doğru şəkildə ötürməliyik. Bunun üçün də bilgi sahibi olmalıyıq. Hər şey elə kitabda nəzəriyyədə deyil. Praktikası zəngin olan həkimləri dinləmək də özü böyük bir elmdir, özü böyük bir akademiyadır həqiqətən. Mən təşəkkürümü bildirirəm, doktor. İşlərinizdə də uğurlar arzu edirəm. Pasiyentimizin ayağındakı ağrıların hamısının səbəbkarı beldir. L4, L5 hər iki fəqərə tam fiksasiyadadır və palpasiyada əl vuranda ağrılıdır. Burada zədələnmə var, ciddi. Döş kifoz 7-ci, 8-ci döş fəqərlərində də kifoz nəticəsində fiksasiya, yəni blokada var. Və bu da çox ciddi ağrı verən, ağrıya səbəb olan məsələdir. Beldəki də sinir sıxışması nəticəsində hər iki tərəfə işalgik sıxışmalar verir, sıxılmalar verir və xəstənin diz nahiyəsinə də ağrılar vurduğu üçün bu cür ağrılar, işalgik ağrılar daha çox dizdə, dizin arxa tərəfində olur və baldıra daha çox ağrılar verir. Və bunlar qəşəng ağrıyı baldırda ağrılar, ayağın altında uyuşmalar, yanma, qızışma, iynə batmaq kimi hissiyatlar baş verir və özü də iradiasiyanı qeyd elədiyi kimi sarğı nahiyəsindən başlayır, ağrı oturaq sinir boyunca ayaqlara vurur.